Rusiyada baş verən oğurluq hadisəsinin üstü açılmasın deyə ər öz həyat yoldaşını qətlə yetirib, söhbət Azərbaycanlı ailədən gedir. Rusiyanın Xabarovsk vilayətinin Amur şəhərində yaşayan əslən Masallı rayonunun Xallıcalı kəndindən olan 33 yaşlı İlahə Quliyeva qətlə yetirilib. Mərhumun yaxınlarının dediyinə görə İlahə Quliyevanı öz həyat yoldaşı Nazim Quliyev öldürüb. Əvvəllər də Quliyevlər ailəsindən müəyyən mübahisələr yaşanıb, amma 2015-ci ildən etibarən bu mübahisələr daha ciddi şəkil almağa başlayıb. 2 ilə yaxındır ki, Rusiyada yaşayan ailədə narazılığa əsas səbəb qızıl oğurluq olub və İlahə Quliyevanın valideynləri güman edirlər ki, qızı ərinin qohumu tərəfindən edilən oğurluğu sonradan ifşa etməsin deyə öldürülüb. Bunların səbəbi o qızıl məsələsidir. Qızılı da ailəm danışdığı kimi qayını aparıb, qız onun üzünə durmadı. İlahə Quliyeva axırıncı dəfə mart ayının 26-sında telefonla valideynləri ilə danışıb, ölümündən bir neçə saat əvvəl öz şəklini çəkib və səs yazısını anasına göndərib döyüldüyünü bildirib. Bundan sonra valideynlərinin İlahə ilə əlaqəsi kəsilib, aprel ayının birində isə onun ölüm xəbəri gəlib. 3 gündən sonra İlahənin cənazəsi Rusiyadan Azərbaycana gətirilib. Mən də uşağıma təklif elədim ki, göt pasportu, çıx. Axır bir rus da olsa bir sənə bir yol göstərən olar, qaç kimi. Dedi, pasportumu da gizləyib, bir dənə pulum da yoxdur, mən heç yerə qaça bilmirəm, məni öldürür. Mərhumun valideynləri iddia edir ki, İlahə Quliyevanın bədənində müxtəlif xəsarətlər yer alıb və bu, onun döyülərək öldürülməsini işarədir. Meyidin üz, kürək və ayaq nahiyələrində zorakılıq əlamətləri olub. Qətildə şübhəli bilinən Nazim Quliyevin yaxınları isə İlahənin elektrik cəryanı vurmasından öldüyünü deyirlər. Hər iki tərəf hazırda məhkəmə tibbi ekspertizanın nəticələrini gözləyir. Dedi, ana, tutub başımı divara çırp. Tuturdu başımı, vurdu divara. Sağ tərəf yanağı partlamışdı, şişmişdi, sümük sınığı vardı. Yəni, elə form almışdı, bu yerindən çıxmışdı. Burun da çıxıb yerindən, dodaq da elə. Qeyd edək ki, İlahənin 2 qızı, 2 oğlu var. Mərhumun valideynlərini narahat edən digər bir məsələ, bu qətl hadisəsindən sonra nəvələri İlahənin övladları ilə əlaqənin kəsilməsidir. Nuri Əliyeva, Rövşən Almazoğlu, Spoyes, Masallı.